Yurt həsrəti ilə yaşayan Kəlbəcərlilərin də arzularının Çin olmasına çox az vaxt qalıb. Gələn il Kəlbəcərə ilk köç başlayacaq və ilkin olaraq 5268 nəfərin köçürülməsi nəzərdə tutulub. Artıq bir neçə kənddə tikinti quruculuq işlərinə start verilib. 2026-cı ilə kimi Kəlbəcərdə 3450 ev tikiləcək. Bu dağıdılmış, viran edilmiş evlərdən Kəlbəcərdə yüzlərlə, hətta minlərlə var. Amma qısa zaman ərzində bunlar bərpa olunacaq. Belə ki, təkcə bu il ərzində 7 yaşayış məntəqəsi bərpa olunaraq sakinlərin istifadəsinə veriləcək. Söhbət isti su qəsəbəsi Qamışlı, Çaykənd, Nadirxanlı, Qılınc, Otaqlı və Çıraq kəndlərindən gedir. Artıq kəndlərdən bir neçəsində işlərə də başlanılıb. Ümumilikdə 2026-cı ilə qədər 15 yaşayış məntəqəsi, bir şəhər, bir qəsəbə, 13 kənd olmaqla bərpası nəzərdə tutulmuşdur. Hazırda fərdi evlərin layihələndirilməsi işləri aparılır. Tikinti zamanı təhlükəsizlik məsələlərinə də xüsusi önəm veriləcək. Kəlbəcərə ilk köç isə gələn il baş tutacaq və ilk mərhələdə 5268 nəfər köçürüləcək. Artıq məkanın sahibi geri dönür, deyə bilərik. Çünki 2026-cı ilədək 13 min Kəlbəcərli yenidən öz evinə qovuşacaq. Gələn il 4 kəndində ərazi planlaşdırma sənədlərinin hazırlanmasına başlanılacaq. Ümumilikdə 2026-cı ilədək 15 yaşayış məntəqəsinin bərpası, həmçinin 3500 mənzilin tikintisi nəzərdə tutulub. Dövlət proqramının icrasının vaxtında icra etmək üçün şəhərsalma işçi qrupun üzvləri yerlərdə ərazilərlə, işlərlə tanış olmuş və bu proqramın icrasının vaxtında yerinə yetirmək üçün tapşırıqlar almışdır. Bunun 1500-ü Kəlbəcər şəhərində, 2000-i isə digər ərazilərdə tikiləcək. Kəlbəcərdə keçirilən şəhər salma işçi qrupunun iclasından sonra rəsmlər salınacaq ilk yaşayış məhəlləsinə baxıblar. Məlumat verilib ki, burada 444 mənzilin inşası nəzərdə tutulub. Qeyd edək ki, artıq Kəlbəcərin 60% minalardan təmizlənib. Səbinə Şükürova, Maya Sabirqızı, Zaur Ağamir, İTV Xəbər.